Tobolsk'da Şehir Dumasının 46 yaşlı deputatı Vladimir Yegorov'un meydi tapılıb. Yegorov'un meydi dekabrın 27-sində Kadirovaya küçəsində yerləşən evinin həyətində aşkar edilib. İlkin məlumatlara görə siyasətçi 3-cü mərtəbənin pəncərəsindən yıxılıb. Vladimir Yegorov 9 saylı bir mandatlı seçki dairəsinin deputatıdır. Vahid Rusiya Partiyasının Deputat Asosiasiyasının üzvü və Tobolsk İstirahət Mərkəzi Vinokurovanın sahibidir. O, 7-ci çağırış Tobolsk Şəhər Dumasının sədr müavini vəzifəsində çalışıb. Qeyd edək ki, Vahid Rusiya ölkəsinin hakim partiyasıdır.